Hörmətli Prezident İlham Əliyev və Mehriban xanım Əliyeva, sizin təbrikiniz mənə böyük şərəf verdi. Bunu Qrasmeyster Teymur Rəcəbov deyib, o Ersnik Master turnirində qazanılan qələbəni Azərbaycan şahmatının və ümumilikdə ölkə idmanının uğuru hesab edib. Şahmatçıların Azərbaycan dövlətinin diqqətini daim hiss etdiklərini vurğulayan Qrasmeyster bildirib ki, yaradılan şərait çıxış etdiyimiz bütün yarışlarda qələbə uğrunda mübarizə aparmağa kömək edir. Peşəkar şahmatçı kimi hər yarışda vətənimin idman nüfuzunu layiqincə qorumağa çalışıram. Çox gərgin oyunlar keçirdim və sevinirəm ki, sonda qələbə Azərbaycanın adına yazıldı. Cənab Prezident, ölkəmiz tarixində ən böyük qələbəni 2020-ci ildə sizin rəhbərliyinizlə rəşadətli Azərbaycan ordusu qazanıb. İşğal altındakı torpaqlarımız 30 ildən sonra sizin, Ali Başkomandanın birbaşa rəhbərliyi ilə ordumuz tərəfindən düşmən tapdağından azad edilib. Bu tarixi qələbə sizin qətiyyətiniz, müdrik rəhbərliyiniz və milli birliyimizin sayəsində əldə olundu.